Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Yerləşdiyi yer Sabunçu rayon Zabrat bir qəsəbəsidir. 118 nömrəli marşrutun sonuncu dayanacaqdır. Ümumi 2 sotda inşa olunub, qeyd etdiyim kimi 5 otaqdan ibarətdir. Ev 2 ailə üçün nəzərdə tutulmuşdu. Hal-hazırda natamam təmirlidir. Birinci mərtəbə orta təmirli, ikinci mərtəbə təmirsizdir. Qiymət 76 min manat. Və hər iki mərtəbənin giriş-çıxışı ayrı olmalıydı və elə nəzərdə tutulmuşdu. Sənəddə qeyd etdiyim kimi torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiymət 76 min manat. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Qiymət 76 min manat. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı, istilik sistemi də kombidir və burada hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar da quraşdırılıb hazırdır və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Qonaq otağının ölçüsü 4-10-adır, evin ikinci mərtəbəsi təmirsizdir və hal-hazırda da çöldən pilləkanı qoyulmadığı üçün yuxarıda çəkiliş edə bilmirik. İkinci mərtəbədə 2 yataq otağı, 1 qonaq otağı, dəhliz, mətbəx, hamam və sanitar qovşaq var. Qeyd etdiyim kimi ev 2 ailə üçün nəzərdə tutulmuşdur. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat bir qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında 2 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Ev 2 ailə üçün nəzərdə tutulmuşdur. Birinci mərtəbə orta təmirli, ikinci mərtəbə natamam təmirlidir. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiymət 76 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.